Salam əziz dostlarım. Bu gün sizlərə məşhur bir maskadan danışacam. Maska demək olar ki, çox faydalı bir maskadır. Bu maska üçün axşamdan 1 yemək qaşığı yumru dilimini 1 stakan suda istədirsiz. Bir stakan suyun biraz başı parı olsa yaxşı olar çünki e, dişdicən su daşmasın. Səhər həmən e, düyünü bir qaba boşaldıb, astaxodda e, qazın üz üzərinə qoyursuz və e, həlimlənə qədər bişirirsiniz. Əgər su azlıq edərsə, üzərinə bir az su əlavə edib düyünü tam şəkildə bişiririk. Pişmiş düyünü blenderdan keçiririk. Sonra üzərinə bir yemək qaşığı süd, bir çay qaşığı bal töküb qarışdırırıq. Həftədə 3 dəfə bu maskadan istifadə edirik. Maskadan düzgün şəkildə istifadə etsəniz, maskanın effektini görəcəksiniz. Kanalıma abunə olmağı unutmayın. Sağ olun.